Salam dostum. Neçə ildir mənə məktub yazmırsan. Sonuncu məktubunu lav çoxdan almışam. Onda qayğıların dözün kimi balaca idi. Amma indi böyümüsən. Yəqin möcüzələrə də inanmırsan. Elə ona görə də bu il mən sənə məktub yazmağa qərar aldım. De görüm, bu illər ərzində özünü necə aparmışsan? Pis vərdişlərdən əl çəkmişsən? Valideynlərinlə necə? Anlaşa bilirsən? Yaxşı, bəs de görüm, daha çox gülümsəmişsən, yoxsa əksinə? Arzularına doğru getmişsən, yoxsa hər şeyi zamanın öhdəsinə bıraxmışsan? Zaman demişkən, ömrünün bir ili də keçdi. İndi yepyeni bir il gəlir. Oyuncaqla oynayan vaxtın deyil deyə, bu il sənə arzularımı hədiyə edirəm. Bax elə indi, bu an xoşbəxt ola bilərsən. Bunun üçün sənin bitməyəcək qədər səbəbin var. Çünki xoşbəxtlik ömür deyil, xoşbəxtlik andır. Bu anları ömrə çevirmək isə tək sənin əlindədir. Mesaj, bir qucaq, bir səmimi təbəssüm bəzən hər şey dəyişə bilir və buna görə heç nəyin vaxtını gözləməyə dəyməz. Çünki vaxt təəssüf ki, bizi gözləmir. Yeni ilə, yeni hisslər və diləklərlə.